Salam, hörmətli tamaşaçılar. Efirdə xəbərimiz var. Studiyada Aydın Smaylovdur. Müəllim sevinç və dəyər daşıyıcıdır mövzusunda 4-cü Respublika Pedagoji Oxucularının tədbiri keçirilib. Tədbirdə iştirak edən Təhsil Naziri Emin Əmrullayev mətbuatı açıqlamasında uşaq bağçalarında valideynlərdən qeyri-qanuni pul alınması məsələlərinə münasibət bildirib. Təhsil müəssisələrində həmin yığımların qarşısının alınması və s. kifayət qədər vaxt tələb elədi, yəni bir geciyə bu baş vermədi. Məktəbə qədər təhsil müəssisələrində də oxşar yanaşmalar tətbiq ediləcək. Biz istənilən halda, istənilən təhsil müəssisəsində qeyri-qanuni yığımların əleyhinəyi və dəfələrlə də görmüşsünüz ki, bu hallar aşkarlananda hər hansı bir güzəşt olmadan həmin müəssisə rəhbərləri və bağlı ciddi intizam tədbirləri görünüb. Hər il ölkədə biçilən, eləcə də biçilməyən taxıl və otlaq sahələrində yanğının baş verməsi onu göstərir ki, hələ də vəziyyəti kifayət qədər ciddi qəbul etməyənlər var. Məsələn, taxıl və otlaq sahələri yüksək gərginlikli elektrik xətləri ətrafında mühafizə zolağının yaradılmaması dediklərimizin əyani sübutudur. Hər il Göyçay, eləcə də ətraf rayonlarda, xüsusilə avtomobil yollarının kənarlarında olan taxıl sahələrində yanğınlar müşahidə olunur. Nəticədə taxıl sahələrinə, eləcə də digər ərazilərə xeyli sayda zərər dəyir. Bunun da başlıca səbəbi söz gedən ərazilərdə müvafiq tədbirlərin görülməməsidir. Hadisələrin baş vermə səbəbləri fərqli olsa da nəticə eynidir. Yolla çoxlu maşınlar keçir. Hər maşınlardan da siqaret atırlar, şüşə butulkalar atırlar. Yanğının qarşısını almaq üçün taxıl sahələrinin kənarları şumlansa daha yaxşı olar. Əgər taxıl sahələrində yanğın baş verərsə, bu bizim kəndlər üçün çox qorxuludur. Biçilən ya da biçilməyən taxıl sahələrinin yaradılması qanunla qadağandır. İstənilən ərazidə yanğınları törədən şəxs məsuliyyətə cəlb edilir. Amma hadisəni törədən şəxsin məsuliyyətə cəlb olunması hektarlarla taxıl sahələrinə dəyən zərəri qarşılamır. Bunun üçün də ehtiyatı əldən vermədən mühafizə zolaqlarının çəkilməsi daha faydalıdır. Qoruyucu zolaqlar şumlanan aparılması barədə həm istehsalçılara, həm də kənd icranlarında bələdiyyələrə maarifləndirici söhbətlər aparmış. Onlar da yerlərdə həmin söhbətləri istehsalçılarla aparır. Şumlama işləmi sırf yəni istehsalçılar tərəfindən həyata keçirilməlidir. Əsasında yəni kimlərin sahələri yol kənarındadırsa, amma təşkil edilməsi üçün yəni əsasən kənd icra nümayəndələri, bələdiyyələr bu işlərin təşkilində iştirak etməlidir. Xatırladaq ki, Bakı-Şamaxı-Yevlax avtomobil yolunun Axsu İsmayıllı eləcə də Göyçaydan keçən ərazilərində hektarlarla taxıl sahələri mövcuddur. Bu ərazilərdə qabaqlayıcı tədbirlər görülmədiyindən hər il biçilən eləcə də biçilməyən taxıl sahələrində yanğınlar baş verir. Süleyman Həmidov, Rəşad Rəşidov, Tərlan Salahov, İTV Xəbər, Göyçay. Arıcılar üçün bu il qeyri-sabit keçib. Qışda bəzi arı ailələrində itkilər baş verdi. Yazda isə əlverişsiz hava şəraiti arı ailələrinin inkişafını ləngitdi. Əsas nektar verən bitkilərin çiçəklənmə dövründə isə yağıntılar düşdü. Bütün bunlara baxmayaraq, arıların inkişafını tənzimləyən təbii ki, arıcıdır. Kütləvi bal süzümünə saylı günlər qalıb. Sadalanan çətinliklərdən arılarını çıxarmağa çalışan arıçılar bu il yaxşı məhsul götürə biləcəkmi? Sıradakı sujetdə bu barədə danışmışıq. Bu il həm qış, həm də yaz mövsümü arıçıları necə deyərlər sınağa çəkdi. Xeyli itkilər verən arıçılar bunu bir qədər də öz səriştəsizlikləri ilə əlaqələndirirlər. Hazırda qərb bölgəsindəki arıçıların arıları dağlıq ərazilərdədir. 30 ilə yaxındır bu işlə məşğul olan İsmail Omarov deyir ki, mövsüm zamanı istənilən nəticəni əldə etmək üçün gərək zəhmətkeş canlılara daim qulluq göstərəsən. Bundan başqa subsidiyadan yararlanan fermerin ödəmə vaxtı ilə bağlı təklifi də var. Arı ailələrin üçün verilən, ayrılan subsidiya ümumiyyətcə mart ayında, aprel ayında arıya tələbat vaxtı köçsə daha yaxşı olar. Amma bal sağımı arıçı neynir onda? Geri düşür. Daşınması var da, tək mən özümlə götürmürəm. Arımı məsəl üçün mən harəsə aparmaq üçün bir 50 manat anırı xarışdı, 50 manat işdi problem olsa, sezon yaxşı getməsə, mən məcburam qaytaram. Arıxanada əsas xərclər yaz aylarında başlayır.
Arı ailələrində xəstəliklərə qarşı profilaktika üçün preparatlardan istifadə edilir. Çərçivələr, mum vərəqləri, yeni pətəklər alınır. Bütün bunlar isə arıçı üçün müəyyən xərcə başa gəlir. Dülgərlik bacarığı olan arıçıların özləri yeşik düzəldir. Çünki taxta materialından olan bir təzə arı pətəyinin qiyməti 80-110 manatdır. Yaxşı qulluq göstərildikdə arı ailəsində bir pətəkdən 8-30 kilogram arası bal götürmək mümkündür. Məsələn, keçənlə birə baxan hardasa arı ramkalarında, qoyulan ramkalarda 1 manat fərq var. O da ümumi məsələn götürəndə arıçıya falan qədər ziyan başa gəlir. Yəni onu hazır alanda indi bir var tanış adamı gətirsən, düzəltdirirsən bir 20-30 manat fərq gəlir. Ancaq gedib o hazır yeşik alanda təbii 20-30 manat bahalırsan. Qazaq Dövlət Aqrar İnkişaf Mərkəzindən bildirildi ki, hazırda arxanaların monitorinqi davam edir və proses yekunlaşdıqda subsidiyaların ödənişi həyata keçiriləcək. O ki, qaldı qiymətlərə, ötən il balın kilogramının qiyməti tərkibindən asılı olaraq 30-40 manat arası idi. Bu il isə qiymətlər bal süzümü zamanı dəqiqləşdiriləcək. Sərxan Kemallı, Ruslan Əhmədov, Vaqif İbrahim Xəlil, İTV Xəbər, Qazaq. Xəbərimiz vardan bu saat eləcə də bugünlük bu qədər. Mən sizinlə sağlaşıram. Efrimizi isə İTV Xəbərlə Aydan Şıxəliyevə davam etdirəcək. Aydan salam. Hər vaxtınız xeyir olsun Aydan. Buyurun, sıra sizdə. Çox sağ olun.